OHA saytı xəbər verir ki, Yevlaqda Chevrolet Cruze markalı avtomobil yük maşını ilə toqquşub. Hadisə nəticəsində minik avtomobilinin sürücüsü 32 yaşlı Faiq Cəfərov ağır bədən xəsarətləri alıb. O, xəstəxanaya çatdırılsa da, həkimlərin bütün səylərinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Qeyd edək ki, polis mayoru olan Faiq Cəfərov Yevlaq rayon polis şöbəsinin baş təhqiqatçısı vəzifəsində çalışırmış. Faiq Cəfərov işdən çıxıb evə gedərkən qəzaya düşüb. Daxili İşlər Nazirliyinin Bərdə Regional Xidmətindən faktı kanalımıza təsdiqləyiblər. Hazırda faktla bağlı araşdırma işləri davam etdirilir. Allah rəhmət eləsin.